Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Müzəffər Ali Baş Komandanı İlham Əliyevin göstərişinə əsasən, işğaldan azad olunmuş ərazilərdə yeni dislokasiya olunan bölmələrin hərtərəfli təminatının, sosial məişət şəraitinin və tibb xidmətinin təşkili ilə bağlı həyata keçirilən tədbirlər davam edir. Vətən müharibəsi başlayan gündən müxtəlif istiqamətlərdə yaradılan mobil səhra hospitalları bu gündə şəxsi həyatın sağlamlığının qorunması məqsədi ilə gün ərzində fasiləsiz olaraq gücləndirilmiş iş rejimində fəaliyyətini davam etdirir. Bundan əlavə stasionar tibb məntəqələri inşa edilənədək isə bir neçə səyyar tibb qrupları da yaradılıb. Müxtəlif ixtisaslardan olan həkimlərdən təşkil olunan qruplar plana uyğun olaraq bölmələrdə olur. Şəxsi həyəti müayinə edir, tövsiyələr verir. Kompleks müalicəyə ehtiyacı olan hərbi qulluqçular hərbi tibb məntəqələrinə göndərilir. Səyyar tibb hospitalımız 8 intensiv terapiya ehtiyacı olan xəstə olmaqla 50 stasionar xəstəyə yardım göstərmək iqtidarındadır. Bundan başqa, eyni zamanda 2 cərrah əməliyyatının icra olunması səyyar tibb hospitalımızda mümkündür.